İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Qazaxstan 1-ci prezidenti Nursultan Nazarbayevin Azərbaycan və onun Avropa İttifaqına daxil olması ilə bağlı dedikləri Ermənistana sərt mesaj kimi başa düşülən də bu fikirləri erməni siyasi müşahidəçi Samvel Ovanisyan deyib. Azərbaycan onlara mental olaraq Ermənistandan daha yaxındır. Ümumiyyətlə, Nazarbayevin Azərbaycana sevgisindən xəbərimiz var. Nazarbayev 2014-cü ildən KTMT və Aİ-dən keçirilən bütün iclaslarda Bakının hüquqşünası olub. Azərbaycan özü də aynı silahlarına qoşulmaq istəməsə belə yəqin ki, Rusiya və Qazaxstan Bakıya Azərbaycanın orada arzulandığını və bunun üçün Ermənistandan qurtulmağa hazır olduğunu başa salmağa razılaşıblar deyə erməni ekspert qeyd edib.